Hər vaxtınız xeyir olsun. Xəbər ünvanı izləyiciləri, bildiyiniz kimi məşhur müğənnimiz Şəbnəm Tovuzlu 30 dekabrda Moskvada öz izləyiciləri üçün konsert vermişdi. Həmin konsertdən bir neçə görüntülər var. Onları sizlərə təqdim edirik. Mahnının səsinə almışıq çünki mahnının müəllif hüququ Şəbnəm xanımə aid olduğu üçün bildiyimiz kimi YouTube-un qaydaları var. Ona görə də video blok olunacaqdı. Ona görə biz mahnının səsinə almışıq. Sizlərə sadəcə görüntüləri təqdim edirik. Gördüyünüz kimi vətənpərvər mövzularda mahnılar oxuyur müğənnimiz. Geyiminə də xüsusi diqqət edib, vətənpərvərlik aid paltarlar geyinib. Öz izləyiciləri ilə şəkil çəkdirir. Daha çox gördüyünüz insanlar azərbaycanlılardır. Onu da qeyd edək. <laughs>